Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Bu günləri analarımızın, nənələrimizin tez-tez hazırladığı çox sağlıqlı və vitaminli yeməklərdən yol otu qovurması hazırlayıram. Bu bitkiyə yol otu, qırxboğum və yaxud da yal otu da deyilir, bölgələrə görə dəyişir adı. Mən yarım kiloqram yol otu almışam, əvvəlcədən də yuyub təmizləmişəm aralarını. Uzun saplağı olan yol otuların saplağını qopardıb atıram. Yeməyimizi hazırlamaq üçün 3-4 yemək qaşığı yumru düyü götürüb islatmışam və 4 ədəd də yumurtam var. 3 ədəd böyük soğanı doğrayıcı vasitəsilə doğradım. Soğanı bu yeməyin biraz bol olmalıdır. Bu bitkini tanıyan varsa yorumlarda yazsın. Əvvəlki videolarımda da mən göstərmişəm və çay dəmləyəcəm bu bitkidən. Doğradığım soğanları biraz tavada qızardacağım. Mən təmiz sıxılmış semişka yağından istifadə edirəm. Kərə yağı da əlavə etmək olar, əlbəttə ki. Düyünü əvvəlcədən yuyub islatmışdım ki, göylərlə bir yerdə tez bişsin. Və soğan biraz qovrulandan sonra düyünü əlavə edirəm. 1-2 dəqiqədə düyü ilə qarışdırıb soğanı, sonra isə yol otunu yavaş-yavaş qatıram bu soğan düyü qarışımına. Bol vitaminli bir yemək hazırlayırıq. Yaz mövsümü olduğuna görə belə vitaminli, sağlıqlı yeməkləri çox bişirmək lazımdır. Duzunu, istiotunu, qırmızı bibərini indi əlavə edəcəm və zövqə görə istədiyiniz ədviyyatlardan vura bilərsiniz. Üzərinə isə 1 stəkana yaxın isti su tökdüm. Çünki bunun içərisində düyü də var, düyü bişməlidir. 10-15 dəqiqə ərzində qazın altını çox aşağı endirib bişirəcəm. Düyünün bişməyini yoxlayıram və yeməyin suyu da tam çəkilib. İndi isə yumurtaları vururam. Yumurtaların üzərinə yenə də zövqə görə qırmızı şirin biber əlavə edirəm. Biraz da duz səpirəm. 2-3 dəqiqə qapağı da bağlayıram. Yumurtalar bişən kimi yeməyimiz artıq hazırdır. Bura qədər bizi izlədinizsə, zəhmətimizə dəyər verib, kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Biz bu yeməyi qatıqla süfrəyə veririk və mayonez də istifadə etmək olar yeməyin yanında əlbəttə. Gördüyünüz kimi çox dadlı və çox da sağlıqlı yeməyimiz hazırdır. Hazırlayanlara nuş olsun. Göz haqqınızı halal edin, dəyərli izləyicilər. İnşallah növbəti videolarımızda görüşənədək. Salamat qalın.